5 tam 4-də 1-i düzgün olmayan kəsir kimi yazın. Yadınıza salın ki, surətin məxrəcindən böyük, yaxud məxrəcinə bərabər kəsrə düzgün olmayan kəsir deyilir. Düzgün olmayan kəsirdə surətin modulu məxrəcin modulundan böyük, yaxud məxrəcin moduluna bərabərdir. Surətin modulu məxrəcin modulundan böyükdür, ya da məxrəcin moduluna bərabərdir. Bu, qarışıq ədəddir. 5 tam ədəddir. 4-də 1 isə düzgün kəsirdir. Çünki surətin modulu məxrəcin modulundan kiçikdir. İndi gəlin bunu düzgün olmayan kəsir kimi yazaq. 5 tam 4-də 1 5 tam 4-də 20-yə bərabərdir. 4-də 20 üstə gəl 4-də 1 də 4-də 21 edir. Başqa cür belə düşünə bilərsiniz. 5 vur 4 20 edir. Üstünə 1 gələndə də 21 edir. 4-də 21 olur. Bu yolla qarışıq ədədi düzgün olmayan kəsir kimi yazırıq. Qarışıq ədədin tam hissəsini məxrəcə vururuq. Olur 20. 20-nin üstünə 1 gəlirik, olur 21. Olur 4-də 21. Düzgün olmayan kəsir kimi yazdıq. Surətin modulu məxrəcin modulundan böyükdür. İndi gəlin görək, niyə bu yol işə yarayır? Gəlin görək, 5 tam 4-də 1 nə deməkdir? 5 tam 4-də 1, 5 tamdan ibarətdir. Bu olsun 1 tam. Qoy bunu 5 dəfə kopyalayıb yapışdırım. 2 tam, 3 tam, 4 tam, 5 tam. 5 tam 4-də 1, 5 tamdan ibarətdir. Yaşılla çəkdiyim bu 5 tamdan ibarətdir. Və 4-də 1 var. 4-də 1 tam. 4-də 1 tam belə olacaq. Tamın bir hissəsi olduğunu göstərmək üçün qırıq xətlə buranı tamamlayım. Bu tamın 4-də 1 hissəsidir. Oldu 5 tam 4-də 1. Bunu düzgün olmayan kəsir kimi yazmaq üçün 5 tamı 4-də neçəsə kimi yazmalıyıq. Yəni bu tamları neçəsə 4-də 1-lərə bölməliyik. Bu 4-də 4-dür. Bu digər 4-də 4-dür. Bu digər 4-də 4-dür. Bu digər 4-də 4-dür. Bu da digər 4-də 4-dür. Neçə 4-də 1-imiz oldu? 4-də 4 burada, 4-də 4 burada, 4-də 4 burada, 4-də 4 burada, 4-də 4 burada. Bu yaşıl hissədə 20 4-də 1-imiz var. Yaşıl hissədə 20 4-də 1 var. Bu 5 ilə eyni şeydir. Hər tamı 4-də 4 kimi yazdıq. Deməli, bunların hamısı 5 vur 4-də 4 olur. 4-də 4 bərabərdir 1. 5 vur 4-də 4 bərabərdir 4-də 20. Bura 4-də 20-yə bərabərdir. Üzərinə də bu 4-də 1-i gəlirik. Olur 4-də surətləri toplayırıq. 4-də 21. Bütün qarışıq ədədləri bu yolla düzgün olmayan kəsirə çevirə bilərik. 5-i vururuq 4-də. Olur 20. 20 üstə gəl 1 bərabərdir. Oldu 4-də 21. Qoy bura yazım ki, nə etdiyimizi hamınız başa düşəsiniz. 5 tam 4-də 1 bərabərdir. 5 vur 4 üstə gəl 1 böl 4. Bax belə.